Dördünü dava eləyirik. Meriyə deyir, bu Azərbaycanlıdırlar, hansında biz əlindən almaq istəyirik bu yeri. Gedin Bakıda yaşayın, burada nə istəyirsiniz, nə qalıb? Avropaya oxşur Azərbaycan, bu Gürcü torpağıdır, qoy Gürcülər yaşasınlar. 1935-ci ildən Gürcüstanın paytaxtı Tbilisi'de yaşayan Sara Bəşiri, Sabutalo rayonu Mirotadze küçəsi 11 ünvanında yerleşen evini dövlət reyestrində qeydiyyatdan keçirə bilmir. Sara Bəşirinin kızı Tamilla Mamedova Kanal 13 açıklamasında onlara məxsus torpağı Gürcülərin əllərindən almaq istədiklərini bildirib. Daha ətraflı video süjeti izləyək. Mənim nənəm Səmi Süleyman qızı 1935 ildən yaşayır özəlliyinə bərabər Tbilisdə. Sabutalo rayonun bugünkü gündən Mirotadze 10-da. O vaxtında bu küçə Ojiyoydu. Ojiyoy 10-da yaşayırdı. Bu məhəllədə Azərbaycanlılar bizdən səviyyə heç kim olmuyor, yaşamır. Heç bugünkü günü yaşamır. Tək biziz burada Azərbaycanlılar. 1940 ilində birinci yol xavaqda Dex Büro açıldı Gürcüstanda. Dövlətin özü keçizdirdi Səlmi Süleyman qızının adına bu torpağı öz övünlə baravar. Hası sənədlər də bugünkü gündə də arxivdədir. Bizdə də var, Meriyanın arxivdə də var, Publiçni Restrin arxivində də var. Bizə vermişdilər sənədlər, sənədlərlə baravar vermişdilər peçət. Hasında yazılıb ki, bu övün torpağın yiyəsi Salmi Süleyman qızıdır. Bugünkü günü də bizim öyümüzdədir. Ha vaxta rəhmətliyə getdi böyük nənə. Anamın adına keçizdirdik Publiçni Restrində öyü Sara Başirin adına öz nəvəsini. Hasının adına da notariusdan qoymuşdu bu torpağı. Bir ildən sonra bu torpağın üçün dava başlandı. Adımıza keçən torpaq, Sara Başirin adınıza keçən torpaq pozdular. Özgənin adına keçizdirdi Publiçni Restr. Sənədlər də içdi arxivdə, içdi deyəndə gizlətdirlər. Biz getdik ombudsmena. Ombudsmen hər sənədi hası da var idi. Dex Büroda, Meriyanın arxivdə üzərə çıxartdı. Üzərə çıxartdı. Belə də ekspertiziyayı keçizdirdi bu bizim torpağa. Ekspertiza göstərdi ki, 737 kvadrat hasında biz bugün yaşayırıq. Düz gəlir o sənədlərə hasıda arxivdə saxlanır Salmi Süleyman qızının adında. Amma Publiçni Res bugünkü günə kimi bizim adımızda keçizdirmir. Oxumur bu sənədləri, baxmırlar bu sənədlərə, bizim adımıza keçizdirmirlər. İstəmirlər keçizdirmək, belə deyək. İllərdir bu problem gedir. Bu problemdən obisi problem yarandı. Yarandı deyəndə gene o xalq elləyir ki, de bizi bugünə salmışdı. Həyatımızın içində, onun üçün ki, bizim adımıza biz bunu keçizdirmədik, binə başladı tikmək. 18 mərtəbəli qorpus qoydular həyatımızda. 4 ildir dava eləyirik. Meriyə deyir, bu Azərbaycanlıdırlar, hasında biz əlindən almaq istəyirik bu yeri. Gedin Bakıda yaşayın, burada nə istəyirsiniz, nə qalıb? Avropaya oxşur Azərbaycan, bu Gürcü torpağıdır, qoy Gürcülər yaşasınlar. Heç kim bizə fikir vermir. Axırda ki, gördülər ki, biz yenə dava eləyirik, bu yerdən də qaçmırıq. Zaburumuzu qırdılar maşınla, həyətə girdilər, silah atdılar. Övdə də tək qadınlarıq. Artıq heç kim yoxdur. Bilmirik hara gedək. Bilmirik hardan kömək istəyək. Dövlət bizə fikir vermir. Dövlət bizə kömək vermir. Kömək nətər verər? Ha vaxtda problem yaradır bizə. Biz nətər keçizdirək bizim torpağı, ana yurdu öz adımıza bilmirik. Kimin adına da Publiçni Res bu övü keçizdirib, onların əlində sənədlər yoxdur. Sənədsiz keçizdiriblər. Verxovni Sudda deyir ki, bugünkü günə kimi bu Sara Başiri öz ailəyinə baraba bu yerdə yaşayır. Bu yer onların adına keçəsidir. Onun üçün ki, bütün dokumentasiya, bütün sənədlər nə də var arxivdə tək onların adındadır.
Onların adında heç nə yoxdur. Mən niyə keçməliyim deyənə kimi bizim adımıza mən başa düşə bilmədim. 737 kvadratdır. Amma bu yer sentrdədir. Çox gözəl yerdədir, bahalı yerdədir. Bundan ötürü bunlar çalışır bizim əlimizdən almaq. Alır, özü də gürcü olsaydıq bu problem yaranmazdı. Bu problem yaranır ondan ötürü ki, biz Azərbaycanlıyıq, biz musulmanıq. Gəldik, üzümüzə dedilər, musulmanları heç kim sevmir, siz biz niyə sevək? Buradan gəlir bu hər şey. Ավիտին թելուպես ես միս այս ռար իրասացակ էց հետ։ Նախեր այլ բաշովիս խետան դա թամաշով են սխատաշորիս։ Դա չու ենի ես ու այս։ Չու ենի առա։